Soruşturma olmasa oğurluğun cezası nedir? Əllərinin kəsilməsi. Ay sol. Oğurluq təcavüz üstün bir cinayətdir yoxsa daha yüksək levelli cinayətdir yoxsa oğurluq? İndi təcavüz deyirsən, başa düşürəm. Bəs burada necə təcavüzdən söhbət? Qadına cinsel təcavüz daha üst bir cinayətdir yoxsa oğurluq? Əlbəttə ki, qadına təcavüz daha üstün. Ay sonunda səndən soruşuram, qadına təcavüzün cəzası nədir İslamda? İslamda qadına təcavüz edən və ya taciz edən və ya öz rızası olmadan toxunan cəzası artıq bu qazi önündə verilən cəzadır. Ay sol, şahid lazım yəni qazi önündə bunu isbat üçün. Yox, şahid lazım deyil. Yalan deyirsən. Ümumiyyətlə, Yalan deyirsən. yox, zinanın cəzasıdır. Sən qarışdırırsan. Bax, təcavüzün cəzası ilə bağlı heç bir material yoxdur Quranda, eləmi? Təcavüzün cəzası orada deyir axı, fitnə törədənlər, Fitnə törədənlər başqa, Allah və peyğəmbərin başqa bir şeydir. İndi sənə oğurluğun cəzası, qaqaş. Bax, oğurluq kimi spesifik bir cinayətin konkret cəzası var, düzdür? Maiddə 38-də. Verilmə orada hökm bildirilmə, hökm açıqlamaq. Onu demirəm mən, anlamırsan. Deyirəm ki, oğurluq kimi spesifik bir cinayətin konkret cəzası var. Düzdür? Konkret cəzası var. Verilmə konkret əmr gəlmə, o konkret əmri birdən icra etmək var. Artmalama. Belə eləməyə yer yoxdur burada. Neçə sual verirəm. Oğurluq da önəmli cinayət yoxsa təcavüz qadına cinsel istismar? Yox, Quran-Kərimdə oğurluğun cəzası deyil, amma bu cəzanı birdən də tətbiq edən demir. İminə orada deyir, dərin kəs deyil. Bir şey bağaca çörək uğradı, dərin kəsəsi deyil. Bunda hökm. Nə uğra? Toy uğrasını kəsə bilərik. Xeyr. İnək uğrasa kəsə bilərik. İnək uğrasa, bəli. Amma əgər uğradığı şey geri qaytararsa bu zaman cəza düşür. Əhsən. Ya uğradı qaytarmadı, yedi işdi, şəlləndə kəs getsin. Burada düzdür, razısan. Bəli. Əhsən. İndi sən mənə de görüm. Cinsel təcavüzün yöntəmi və cəzası niyə buranda yoxdur? Oğurluq kimi spesifik bir şeyin var. Var da özüm açıqladım axı. Hansı ayət? Ya baxın gəlin. Get bax. Hər kəsə salamlar. Podkastımızın bu buraxılışında yenə də cəhalətin pərdəsini elmlə qaldırmağa gəlmişik. Salam, əziz dinləyicilər. Bugün deyəsən bizim sosial şəbəkə hüquqşünası Çevik bəyin növbəti fiyaskosunu müzakirə edəcəyik. Dəqiq, adam bu dəfə də İslam hüququndan, yəni fiqhdən heç nə bilmədiyini nümayiş etdirib. Hazırlıqsız bir inanc sahibini qəsdən məntiqi dalana dirəyərək deyir ki, oğurluq kimi kiçik cinayətin cəzası Quranda konkret var. Amma təcavüz kimi ən ağır cinayətin xüsusi cəzası yoxdur. Deməli, bu kitab ədalətsizdir. Bax, bu arqument başdan ayağa elmsizliyə və fəlsəfədə semantik anaxronizm dediyimiz söz oyununa əsaslanır. Atalarımız nahaq deməyib, kör tutduğunu buraxmaz. Çevik bəy 21-ci əsrin Cinayət Məcəlləsindəki müasir cinsi təcavüz terminini eyni ilə 1400 il əvvəlin mətnində axtarır. Tapmayanda da deyir, deməli belə bir cəza yoxdur. Yəni bu, qədim Roma hüququnda kiberterrorizm və ya Quranda avtomobil qaçırmaq sözünü axtarmaq kimi axmaq bir şeydir. Tamamilə. Quran müasir cinayət lüğəti deyil axı. O, universal prinsiplər və təməl qanunlar, yəni bir konstitusiya kitabıdır. O, avtomobil qaçıran da, bank hesabı yaran da oğurluq və haqqa girmək kateqoriyasına düşür. Eyni şəkildə təcavüz hərəkəti də Quranda çox daha ağır və fərqli bir hüquqi kateqoriyanın içində yer alır. Bax, o vacib məqamdır. Çevik iddia edir ki, cəzası ümumiyyətlə yoxdur. Bəs əslində İslam hüququnda bunun adı və cəzası nədir? İslam fiqhində təcavüz hərəkəti adi bir əxlaqi xəta və ya sadəcə zina sayılmır. Bu birbaşa şiddət və terror cinayətidir. Silahla, zorla bir insanın namusuna, malına qəsd etmək Quran terminologiyasında hirabə, yəni yol kəsmək, terror yaratmaq və ya fəsad fil ərz, yəni yer üzündə fitnə fəsad törətmək adlanır. Yəni təcavüzgər bir növ terrorçu statusunda mühakimə olunur. Bəli, və cəzasına gələk. Maidə surəsi 33-cü ayədə bu hirabə cinayətinin cəzası açıqlanır. Orada deyilir ki, yer üzündə fəsad törətməyə səy göstərənlərin cəzası ancaq öldürülmək, çarmıxa çəkilmək, əlləri və ayaqları çarpaz kəsilmək və ya sürgün edilməkdir. Bütün böyük İslam hüquqşünasları yekdilliklə qəbul ediblər ki, zorla təcavüz edən şəxs bu ayənin hökmü altına düşür və cəzası birbaşa edamdır. Çevik isə niyə cəzası yoxdur deyə ağlayır. Halbuki cəzası oğurluqdan da, əl kəsilməsindən də dəfələrlə ağırdır. Amma o, videodakı dindarı 4 şahid məsələsi ilə də çaşdırmağa çalışır. O da ayrı bir cəhalətdir. İslam hüququnda könüllü zina ilə təcavüz tamamilə ayrı şeydir. Təcavüz zina bil cəbr, yəni məcbur edilərək edilən zina adlanır. Təcavüzdə qurban tamamilə günahsızdır və ən əsası təcavüzkarın cinayətini sübut etmək üçün qurbandan 4 şahid gətirməsi tələb olunmur. Bəli, müasir dövrdə tibbi ekspertiza rəyləri, DNT testləri, bədəndəki zərbə izləri hakimin o təcavüzkara edam qərarı verməsi üçün tamamilə yetərlidir. İndi mən Çevikə və onun kimi düşünənlərə sual verirəm. İnsanın ən məhrəm hissəsinə, şəxsiyyətinə zorla müdaxilə edən o vəhşiyə,
birbaşa ölüm hökmü kəsən İslam sistemimi ədalətsizdir? Yoxsa o təcavüzkara cəmi bir neçə il həbs verib, sonra onu yenidən cəmiyyətə, o qurbanın yaşadığı küçələrə buraxan sizin o çox öyündüyünüz müasir hüquqmu? Möhtəşəm yekun. Gözü kör olan günəşi görməsə, günəşin nə günahı var? Öz mühakimə etdikləri saxta hüquq sistemi ilə ilahi qanunları sınağa çəkənlər ancaq öz cəhalətlərini ifşa edirlər. Tamamilə belədir. Bizi dinlədiyiniz üçün təşəkkürlər. Həqiqət axtarışında qalın. Hələlik. Görüşənədək.